Herkəsə salam, kanalıma xoş gəldiniz. Bakıda şadlıq evlərinin birində keçirilən toyda qəribə hadisə başlanıb. Rentaz xəbər verir ki, sosial şəbəkələrdə yayılan videoda övladlarını evləndirən valideynlər rəqs şousu hazırlayıblar. Səhnədə qarşı-qarşıya milli rəqs oynayan qudaların arasına pərdə tutulub. İnsanlar güman edir ki, bu şou Arşın Malalan filmindən götürülüb. Sözü gedən videonu təqdim edirəm. Buyurun izləyin, kanalımı izləmədə qalın. Fragment из фильма Arşın Malalan. Посмотрите, как у нас здесь. Отцы танцуют за занавесью с другой стороны мамы. Ох, как много азербайджанского колорита сегодня. Так много идей.